Min bir dərdin dərmanı lirik dağlarından yıxılan əsil meşə bağlı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-381-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza xoş gəlmişsiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Qarabağ bölgəsinin Bakının nəzarətində olmayan hissəsi istənilən halda Azərbaycana qayıdacaq. Bu barədə Siyasi Araşdırmalar İnstitutunun direktoru Rusiyalı politolog Sergey Markov Moskva Bakıya müsahibəsində deyib. Ümumiyyətlə hesab edirəm ki, Nikol Paşinyan potensial olaraq Azərbaycanın ərazi bütövlüyünü, o cümlədən Qarabağın qalan hissəsini də tərkibinə tanımasını tanımağa hazırdır. Eyni zamanda Ermənistanın baş naziri Qarabağ ermənilərinə geniş muxtariyyətin xüsusi statusunun verilməsinə nail olmaq istər də Azərbaycan prezidenti bu yaxınlarda açıq şəkildə bildirdi ki, geniş muxtariyyət ola bilməz. Bu mövqe ondan irəli gəlir ki, Azərbaycanlar ən mənfi tarixi təcrübəni ölkə daxilində müəyyən ərazinin xüsusi statusa malik olduğu vaxt yaşayıblar.